İş növbəni hər birinizə təşəkkür edirəm. Belə qarşılama həqiqətən də bizi çox qürurlandırır. Bizə həqiqətən stimul verir. Mən yarış haqqında qısa məlumat verərdim. Gördüyünüz kimi bu Azərbaycanda ilk tarixi bir nəticədir. Avropa ilk dəfə oldu ki Avropa çempionatı biz kubok gətirdik, komanda olaraq çempionatı bir tarixi hadisədir. Hər kəsi təbrik edirəm. Bu nəticədə əziyyət olanlar çoxdur. Mən federasiya rəhbərliyini, federasiya nümayəndələrini, məşqçiləri, valideynləri təbrik edirəm. Çünki əl-ələ verib biz bu səviyyəyə gəldik. Çatdır. Təbii ki, bundan da yaxşı ola bilərdi. Bəzi çəkilər var ki, bizi məyus elədi. Amma ümumi götürəndə biz ən yüksək qüvvədə olduq. Ən böyük fəxrimiz ki, biz üçün bir yarışda üç dəfə himn səsləndi. İki bizim medalımız və bir dənə də Azərbaycan komanda olaraq himn səsləndi. Nurəddin, mən buradan əvvəl Qazaxıstanda bircə təlimləş toplanışımız olmuşdu, Bakıda hazırlığımız olmuşdu. Demək olarmı ki, bu qələbələr məhz hazırlığın yüksək səviyyədə olmasının nəticəsidir? Təbii ki, mən yenə qeyd edirəm, federasiya rəhbərinin minnətdarıyam. Bizim bütün təlimləş toplanışlarımız vaxtında oldu. Bu Qazaxıstanda biz təlimləş toplanışı keçirdik və ilk bir xalq turnirimiz orada keçirdik. Biz özümüz Qazaxıstan Respublikasını seçdik, ona görə seçdik ki, biz Qazaxıstan Asiyada iştirak edirik, biz Avropada. Elə təlimləş toplantıları var ki, dövlətlərlə bir-birlər bütün güclə məşq edə bilmirsə, amma Asiya olaraq biz qanun məşqlərimizi 100% yerinə yetirdik. Əlbəttə ki, bizə bu çox xeyir oldu və göstəricilər öz yerində. Baxmayaraq ki, komandada yeni yetmələrdən yeni uşaqlar qatıldı, amma biz qısa müddətdə məşqlər sağ olsun, zəhmət olanlar sağ olsun, əlbir olaraq və bu səviyyədə gəldik. Bu çempionatın nəticələri gələcək nəticələrin təminat verə bilərmi? Yəni, olimpiya çempionları bu gənclər arasında biz gələcəkdə görəmək ehtimalımız nəyərdədir? Təbii ki, əlbəttə ki, biz ağzımızda yəni gənclər deyirik. Biz gənclər deyirsə, deməli, gələcək olimpiya medalçıları bizim bu gənclər arasında olacaq. Və inanıram ki, də olacaq. Bizim potensial idmançılarımı güləşdirəmiz çoxdur və inanıram ki, daha yaxşı olacaq. Avqustda Polşada dünya çempionatı olacaq. O yarışa hazırlıq necə olacaq və heyətdə dəyişiklər ola bilərmi? Avqustda keçiləcək yarışda biz artıq hazırlığımızı planımız var. Təlimləş toplantısı, iki dənə təlimləş toplantısı keçiriləcək, bir təlimləş toplantısı fiziki hazırlıq olacaq, o bizə texniki taktiki hazırlıq olacaq. Bu təlimləş toplantı bizlə çox dövlətlər artıq burada yaxınlaşır, bizlə bir yerdə bir kə təlimləş toplantısı keçirmək istəyirlər və yaxud da ki, bizi təlimləş edirlər. Amma biz bu vaxtda düşünürük, ola bilsin biz öz yerimizdə təlimləş toplantısı keçirik və öz hazırlığımızı öz vətənimizdə keçsin. Psixoloji hazırlıq hansı şəkildə aparılırdı? Yəni fiziki hazırlıq öz yerində və uğurun əsas təminatlarından biri də məhz psixoloji hazırlığıdır. Təbii ki, psixoloji hazırlıq ilk növbədədir. Təbii ki, biz hər rəqibə qarşı idmançılar psixoloji hazırlıq. Psixoloji hazır olmayan rəqibi artıq biz fiziki gücü də bəlli olmur, texnikası, taktikası da bəlli olmur. Yəni, şükür Allaha biz artıq demək olar ki, təcrübəmiz var, məşqçi yoldaşlarla bir yerdə. Hər bir uşağı individual olaraq həm psixoloji, həm döşəyə vaxtı-vaxtına hazırlaşmaq, döşəyə vaxtı-vaxtına çıxmaqlar, yəni bunları hər bir yerində olur. Bir-iki nöqsanlıq olur ki, idmançılar yenədir, məyus etdi, amma demək olar ki, komandada dəyişiklik çox az olacaq. Çünki artıq özünü göstərən idmançılara biz təbii ki, üstünlük veririk. Təbrik edirik, razılıq. 23 yaşında güləş sırasında Avropa çempionu oldun, 60 kq-da, indi 55 kq-da gənc sırasında. Belə deyə, bir nəfəsə çempion oldun, hamısının üzərində inamlı qələbə qazandın. Təəssüratlarını bilərdik. Nə deməsin? Yarışı çox gözəl hazırlaşmışdı. Buna baxmaq, 60 kq-da güləş edim mən. Öz fikrim 55 kq-da yaşamak için mənim məsələm bilərsiniz, daha yaxşı ola bilər. Şuallar daha da yaxşı oldu. Şunlar olsun, çəkdən qazandı. Əlim demişdim, daha rahat olacaq, çox gedər olacaq. Elə də oldu, şunlar oldu, daha yaxşı oldu. Yəqin ki, indi hədəfin dünya çempionatıdır. Necə fikirsən, dünya çempionatı hansı ölkədən olan rəqiblər daha çətin olar sənin üçün? Dünya çempionatı təqribən biraz çətin oldu. Amma mənə yenə deyək ki, daha rahat olacaq, inşallah işte. Keçirdiyin hisslər necə idi? Himnimizi səsləndirmək, bayrağımızı ən hündür mərtəbəyə yüksəltmək. O hisslər çox gözəldir.
onu hiss eləyən başa düşünürəm. Ən əsas yarım finalda Erməni qazandığıma görə, Erməni ilə güləşdiyimdə qazandığıma görə çox güzel hissə keçirdim. Ona baxmaya çempionluq daha yaxın. Gərginlik var idi mi orada duzma təhlükəsi məvq olma? Heç ağlına gəldi mi ümumiyyətlə? Gərginlik var idi, amma ki, daha yaxşı hazırlaşmışdıq biz bir yarışa. Dərli məşhur qonaşlar çox güzel keçmişdi. Ona baxmayaraq, mən yenə qazandım Erməni. Yani bir rəqib görmüyoruz. Müəllim de demişdi, sənə bir rəqib yoxdur. Şükürlər olsun ki, çempion oldu. Bəs bu qələbəni kimə etiraf edirsən? Kimə əsr edirsən? Qələbəmi valideynimə verərək, məşqçilərimizə həsr edirəm. Bana əziyyət çox var. Bir də çox sağ olsun. Bir də güləş verərsəksin rəhbərliyindən. İlk öncə üstümüzə əziyyət keçən hər kəsə dərin təşəkkürlərimi bildirirəm. Mən və bütün komanda adından. Çox yaxşı təlim məşq toplanışı keçdik. Federasiyanın və yığma komandanın məşqçilərinin rəhbərliyi altında. Və Nurəddin mənim dediyi kimi ən güclü hazırlaşan komanda biz idi və biz də bunu sübut elədik. İnşallah ki, dünya çempionatında bu qələbənin davamını gətirməyə çalışacağıq. Çox rahat görüşlər keçirdin. Düzdür, bəzi görüşlər nisbətən çətin görünürdü. Ümumi görüşlərin arasında ən çətin hansı oldu? Görüşlərim arasında ən çətin deyərəm ki, yarı final oldu. Mən orada finalımı güləşdim demək olar ki, Avropa Dünya mükafatçısı idi, mənim güləşdim idmançı, Ukrayna idmançısı. Şükür Allah ona qalib gəldim. Və finaldakı idmançı mənə bir o qədər çətin gəlmədi, amma məsuliyyət hissi həmişə var idi. Ona görə ehtiyatı qorumaq lazımdır. Amma məşqçilərin dəstəyi ilə yüzünün öhdəsindən gəldik. Təbii ki. Eyni sual səni malamaq istəyirəm. Himnimizi səsləndirməyə, bayrağımızı ən ucaya yüksətməyə necə bir hiss idi? O an keçirdiyin hisslər? Bu bütün idmançıların məncə arzusudur. Himnimizi səsləndirmək, bayrağımızla yüksəklərə qaldırmaq. Mən də həqiqətən çox sevindim və mənim atamın da arzusu idi ki, mənim bu zirvələrdə görsün. Ümid edirəm, o da mənim görür və ruhu şad olur. Allah rəhmət eləsin.